Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bu dəfə aparıcı Zaur özü efirdə biabır oldu. Görün nə baş verdi, son dönemler aparıcısı olduğu verilişdə məşhurlarla yaşadığı qalmaqalları ilə daha çox danışılan aparıcı Zaur Nəbioğlu bu dəfə efirdə özü çətin anlar yaşayıb. Titul azla istinadla xəbər verir ki, aparıcı təşkil etdikləri oyunda rəngləri tanımamasını gizlədə bilməyib. Məlum olub ki, Zaur rəngləri tanımır. Bu faktın üstü efirdə açılınca, aparıcı özü də vəziyyəti etiraf edib. Zaurun rəngləri tanımaması verilişin qonaqlarını da bir xeyli təəccübləndirib.